Polis cüzlənilmiş iş saati ilə xidmətini davam edir. Bugün paytaxtın inzibatı ərazisinə aid olan bütün küçə və prospektlər əməkdaşlarımız tərəfindən nəzarətə götürülmüş xidmət davam etdirilir. Söz yox ki, bu saata qədər tərəfimizdən bütün hərəkətdə olan nəqliyyat vasitələri saxlanılıb və sürücülərlə profilaktiki söhbətlər davam etdirilir. Eyni zamanda yoxlama, buraxılma məntəqələrində hərəkətdə olan sürücülər saxlanılaraq İnzibati tənbih tədbirlərin görülməsi ilə yanaşı profilaktiki söhbətlər də aparılır. Qeyd etməliyəm ki, bu saata Bakı şəhər üzrə təxminən 20-dən artıq sürücü karantin tələblərini pozduğu üçün İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə uyğun olaraq inzibati qaydada məsuliyyətə cəlb edilib və beləliklə bir daha avtomobil sahiblərinə və sürücülərinə müraciət etməklə Evdə Qal kampaniyasına qoşulmağı bir daha dəvət edirik. Və eyni zamanda bugün sizin saytlə birgə apardığımız müşahidələr demək əsas verir ki, digər günlərə nisbətən bugünkü gün hərəkətlə bağlı vəziyyət qənaət bəxşdir. Aprel ayının 20-sinə kimi bugünkü gün olan hərəkət davam edərsə, bu artıq sürücü polis həmrəliyidir. Eləcə də qeyd edilən virusla əlaqəli olan məsələlərdə müsbət nəticələr əldə edilməsinə imkan veriləcəkdir. Yəni, yayılma ehtimalı olan virusun qarşısını bu yolla çox güman ki, almağa nail olacaqdır.